Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İyunun 11-də saat 13:45-dən başlayaraq Vardeniz rayonunun Yuxarı Şorcu yaşayış məntəqəsi ərazisindəki Ermənistan silahlı qüvvələri mövqelərindən Kəlbəcər rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeləri atıcı silahlardan mütəmadə açı tutulub. Bu barədə Oxu24.com Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır, nazirlikdən bildirilib.